İnanma. Kurban olun, inanma. Sessiz Suveyi. Belki evlerinin o qoruğa getdiğimi öğrenip üstüme gelir. Sen içimlere sözle yok, hareketle başa salmak lazımdı. Gel. Gel. Rədd ol, çıx get hayatımdan. O ağılsızdır. Səhvləri eləyir. Amma əxlaqsız deyil. Halal olsun Nadir. Kişi kimi dediyin üstündə durdun. İndi sən də kişi ol, dediyin məbləği ver də. Həmin atasının ocağını söndürən ol. Ata Ocağı 16 dekabr saat 22'de Xəzərdə.